Berde'de meşe masivinde yangın olup, hadisə rayonun cumalar kəndi ərazisində cumalar meşəsində baş verib. Yangını söndürülməsi üçün əraziyə Fövqəladə Hallar Nazirliyinin dövrün yangından mühafizə xidmətinin texnika və canlı qüvvəsi cəlb edilib. Yangının genişlənməsinin qarşısı alınıb, yangın söndürənlərin səyi nəticəsində yangın tamamilə söndürülüb. Səs eşitdim, pajan səsi. Elə sonra yuxudan ayıldım, mən də qaçaraq gəldim burada kömək eləməyə görüm. Ne olubdur, ne olmayıb. Əlbəttə kənd sakinləri istifadə edirdi, havası təmizliydi. Və bunu kimsə yandırıb, bununla bağlı bir fikriniz var, yoxsa yox? Yox, inanma, ya istidən yanıb, ya da ola, hər şey ola bilər. Bəlkə də kimsə yandırıb, bəlkə də nəsə olubdur, düşübdür, sigaret kimsə, nəsə. Kötü, hər şey olar. Murad Adlıoğlu, Şamxal Cəlilov, Səs TV, Bərdə.